أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن نبينا محمد وعلى آله وأصحابه أجمعين الحمد لله الذي هدانا لهذا وما كنا لنهتدي لولا أن هدانا الله وبعد Aziz qardaşlarım, aziz müsəlmanlar, mühtərəm iman əhli, hamınızı cənnət əhlinin bir-birinə cənnətdə verdikləri salamla salamlayaraq Əs-səlamu aleykum və rəhmətullahi və bərakatuhu deyirəm. Aleykum səlam və rəhmətullahi və bərakatuhu. Aziz qardaşlarım, həqiqətən sizlərlə bugün toplanmağım, sizlərlə bir araya gəlməyim, bir-birimizi görməyimiz məni həqiqətən sevindirir. Bugünkü toplantımızda, əziz müsəlmanlar, mühüm bir məsələyə toxunmaq istəyirəm. O da, İslam dinində ən böyük müsibət nədir? Ən böyük müsibət, əziz qardaşlara, onu deməməzdən qabaq, qeyd etmək istəyirəm ki, bu dünyada bütün insanların ən çox hərisliklə qaçdıqları yeganə amildir ki, heç kəs müsibətə düşar olmaq istəmir. Heç bir kəs, hətta normal ağlı üstündə olmayan, idrak xəstəliyinə düçar olan insanlar da olsa belə, daima müsibətdən uzaq olmağa çalışırlar. Bu müsibətə bəzi insanlar istəyərək uğrayırlar, bəzən istəmədən uğrayırlar. Bəzən insanlar müsibətə düçar olduqda müsibətdən çıxa bilirlər, bəziləri çıxa bilmirlər. Bəzi insanlar müsibətə düçar olduqda, müsibətdə olduqlarını bilirlər, bəzi insanlar müsibətə düçar olurlar və müsibətdə olduqlarını da bilmirlər. Əziz müsəlmanlar, bir insan qolunu itirməsi, bir insan gözünü itirməsi, bir insan qulağını itirməsi, sevdiyi bir əziz insanı itirməsi, hər hansı bir malik olduğu mülkünü itirməsi, dostunu itirməsi, bunların hamısı müsibətdir. Görəsən, Allah qatında hansı müsibət böyükdür? Elm əhli deyir ki, ən böyük müsibət bir müsəlmanın dinində düçar olduğu müsibətdir. Əziz qardaşlarım, möhtərəm müsəlmanlar, imanda, etiqadda, inancda xələl olan, istərsən əyrilik vasitəsilə, istərsən şəhvət vasitəsilə, istərsən şübhə vasitəsilə, nə yolda olursa olsun, İnsanın imanında, inancında, dinində düçar olduğu müsibət, ən böyük müsibət qəbul olunur. Ona görə ki, əziz qardaşlarım, bir insan dinində, imanında, İslamında müsibətə düçar olarsa, o həm dünyasını uduzar, həm də ahirətini uduzar. Və bunun üçün o müsibətə düçar olmaq həlak sayılır, əziz qardaşlarım. Peyğəmbər sallallahu aleyhi ve sellem çox qorxardı bu müsibətə düşməkdən. Və Allaha sığınardı, dua eləyərdi və ümmətinə şəriət olaraq göstərərdi ki, ey insanlar, nəyə düçar olursunuz onun, ən düçar olmaqdan qorxduğunuz şey dininizdə düçar olmaqdan qorxmağınızdır. Peyğəmbər sallallahu aleyhi və səlləm İmam-ı Tirmizinin rivayət etdiyi səhih hədisdə buyurur ki, Allahümmə lə təcəl musibətənə fi dininə. Ey Allahım, bizim müsibətimizi dinimizdə etməklə. Bugün, əziz qardaşlarım, sizləri bir neçə örnək gətirəcəm ki, kimlər onlara düçar olarsa, artıq o insanlar dinlərində müsibətə düçar olmuş insanlardır. Ki, hətta biz o xatalara, o səhiflərə yol verib, o müsibətlərə düçar olmayaq. Və yaxud da aramızdan kimsə o müsibətlərə düçar olubsa, hətta fürsət tapsın ki, o müsibətlərdən canını qutarsın. Və yaxud gördüyü müsibətə düçar olmuş insanları ondan uzaqlaşdırsın. Sələf-i salih əziz qardaşlar çox qorxardı dində müsibətə uğramaqdan. Çünki bir insanı Allah sevməzsə, bir insan Allahın lənətinə, Allahın qəzəbinə düçar olarsa, Allah Taala o insanı müsibətlərlə uğradar. O insanı dinində, imanında ibtila edər və o insan əziz qardaşlarım elə bir batağa batar ki,
ondan çıxa bilməz. Nə də əziz qardaşlarım, o insan nə bu dünyada, nə də ahirətdə xeyir qapılarına yaxın gedə bilməz. İmam-ı Şureyh rəhməhullah, bilirsiniz, öz əsrində qazilərdən biri idi. Həm ibadət əhli idi, həm zahid idi, həm elm əhli idi. Həqiqi Allahdan qorxan bir şəxsiyyət idi. Deyirdi, bəzən mən bir müsibətə düçar oluram və o müsibətə düçar olduğuma görə dört yerdə şükür eləyirəm. Və yaxud dört dəfə şükür eləyirəm. Əziz qardaşlarım, onun ikisini sizə deyəcəm. Deyir ki, birincisi, o düçar olduğum müsibətdə səbr eləyə bilərəmsə, Allah mənə səbri verdiyinə görə Allaha şükür eləyirəm. Və ikincisi də şükür eləyirəm ki, o müsibəti Allah mənim dinimdə etməyib. Çünki bu, onları çox narahat eləyərdi, əziz qardaşlarım. İnsan hər hansı bir maddi itirdiyi nə varsa, onun kimisi olmasa da onun əvəzini tapa bilər. Allah insanın gözünü kör eləyərsə, ola bilsin ki, insana qulaqdan eşitmə qabiliyyəti verir. Dilini lal eləyərsə, ola bilsin ki, gözünü gözlə görmək qabiliyyəti verir. Və yaxud da bir insanın bir qolu zəif olarsa, ola bilsin ki, onun qat-qat gücünü Allah o birisi qoluna verir. Ola bilsin, Allah Taala bir insan öz qardaşını itirə, amma Allah Taala ona bir salih övlad nəsib eləyə. Bir atasını itirə, onu sevər bir əmi nəsib eləyə. Yəni, nə itirsə insan, onun kimisi olmasa da, ona bərabər olan olmasa da, heç olmasa onun mislinə yaxın birini insan tapa bilər. Amma insan dinini itirərsə, insan imanını itirərsə, insan Allahı və onun peyğəmbərini itirərsə, əziz qardaşlarım, onların misli onlara oxşan heç kəsi tapa bilməz. Əziz müsəlmanlar, ümumiyyətlə, yarhamukallah, sahabələr bir çox şeyi dində müsibət sayarlardı. Bir çox şeyi dində müsibət sayarlardı. Misal olaraq, Peyğəmbər s.ə.v-in vəfatı, vəhiyin kəsilməsi, bu mübarək və şərəfli insanın aralarında olmaması sahabələrə görə böyük bir müsibət idi. Hətta Omar ibn Abdullah ibn Omar deyil ki, o günə kimi belə bir müsibət biz görməmişdik. Hamısı onların itirmişdi analarını, çoxsu itirmişdir analarını, atalarını, övladlarını, əzizlərini, mallarından, mülklərindən bir qismi və s. hər hansı bir şey hamısı itirmiş durumda idi. Elə birisi yox idi ki, hər hansı bir bəlaya, dünyavi bir bəlaya düçar olmasınlar. Lakin deyir ki, Peyğəmbər s.ə.v-in ölümü hamımız üçün ən böyük bəla idi. Ən böyük düçar olduğumuz Peyğəmbər s.ə.v-in bizim aramızdan ayrılması və vəhiyin kəsilməsi idi. Vəhiyin, əziz qardaşlarım, daha bir daha nazil olmaması idi. Ona görə sahabələr özlərinə malik olmayaraq Peyğəmbər s.ə.v-in vəfatından çox təsirlənirlər. Kimsinin dili tutulur, həftələrlə danışa bilmir. Kimisi yerə çöküb qalır, ayaq üstə qaldıra bilmirlər. Kimisi, əziz qardaşlarım, ailəsinə xidmət eləyə bilmir. Kimisi rızqısının başını buraxır. Sahabələr o vəziyyətə gəlir ki, hətta onların içindən sudurğa, yəni dili qatlanıb özündən gedənlər gedib təkrar aytdıqlar kəslər də çox olur. Bu onu göstərir ki, əziz qardaşlar, sahabələr ən böyük itiyi dində olan itiyi idi. Çünki Peyğəmbər s.ə.v-in şəxsiyyətini itirməklə onlar o qədər üzülmürlərdi. Çünki bilirlərdi ki, Allah-u Teala Quran-ı Kerimdə buyurur ki, Kullu nəfsin zəiqatil maut. Hər bir canlı ölümü dadacaqdır. Peyğəmbər s.ə.v də bu canlıların içindədir. Əfə immittə fəhumul xalidun. Əgər biz səni öldürəriksə, onlar mı sağ qalacaqlar? Sahabilər gözəl şəkildə bilirdi ki, Peyğəmbərlər də bu ölüm yolundan, ölüm körpüsündən keçməlidirlər. Lakin onları üzən şey, əziz qardaşlarım, elmi, imanı artıra bilməyəcəklərindən qorxu idi. Çünki onlar Peyğəmbər s.ə.v yanına gedəndə daima öyüt nəsihət eşidərlərdi. Onlardan, Peyğəmbərdən bilmədikləri şeylər öyrənərlərdi. Bildikləri şey Peyğəmbər s.ə.v yanında təkrar edərlərdi. Və onun yanında olduğu müddətcə imanları qalxardı. Və onlar Allahı da, onun şəriyyətini də Allah nazil eləyən kimi dərk eləyib və onu o şəkildə əməl etməyə həris olanlardı. Peyğəmbər s.ə.v aralarından getdikdən sonra bunun əllərindən gedəcəyindən qorxaraq ağlayırlardı. Çünki qorxurlardı ki, görəsən bizə nəsihət edən olacaqmı? Görəsən bizim xətamız olanda düzəltən olacaqmı? Haqqı bizə haqq olaraq göstərib bizi ona tərəf yönəltən olacaqmı? Yoxsa biz bir-birimizi başa düşməyəcəkmi? Bu qorxu idi, əziz müsəlmanlar. Əziz qardaşlar, Peyğəmbər s.ə.v müsəlmanlara təsəlli verir. Müsəlmanlara təsəlli verir. İmam-ı Dərminin Sunan kitabında 84 nömrəli rivayət etdiyi hədisdə buyurur. Məkhul radiyallahu anhudan.
Deyir ki, İzə əsabə əhədukum musibətən fəlyəzkur musibətəhu bi fəinnəhə əzamul məsaib. Sizdən biriniz bir müsibətə düçar olduqda o müsibətə təsəlliyi mənimlə tapsın. Çünki o daha böyük müsibətdir. Yəni sən ey insan, atanı, ananı itirmişsənsə, onda onu düşünginən ki, sən ondan da böyük kəramətli olan, daha çox sevməyinə vacib olan Peyğəmbər sallallahu aleyhi ve sellem itirmişsən. Əgər sən düşünsən ki, kimsə sənə söyüb, kimsə səni döyüb, kimsə səni təhqir eləyib, düşünginən ki, Peyğəmbər sallallahu aleyhi ve sellem səndən də çox döyülüb, səndən də çox söyülüb, səndən də çox təhqir olunub. Əgər sən bugün kasıbsansa, dözə bilmirsənsə, təsəlli tapa bilmirsənsə, Peyğəmbər sallallahu aleyhi ve sellem özünə örnək etdi ki, o insan Ayşə radiyallahu anhə deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ölənə kimi, vəfat eləyənə kimi qarnı arpadan, arpa çörəyindən doymadı. Peyğəmbər sallallahu aleyhi ve sellem heç bir süfrə ətrafında bağdaş quraraq qarnı doyunca yemək yemədi. Peyğəmbər sallallahu aleyhi ve sellem evindən bir ay keçərdi, iki ay keçərdi, üç ay keçərdi. Tüstü çıxmazdı Peyğəmbər sallallahu aleyhi ve sellem təndirindən. Çünki evdə heç nə olmazdı ki, onu bişirsinlər. Əgər sən bir xəstəliyə düşər olmuşsansa, Peyğəmbər sallallahu aleyhi ve sellemi gözün qabağına gətirginən. Peyğəmbər sallallahu aleyhi ve sellem o dərəcədə xəstələnir ki, hətta ayaq üstə durub, 2 metrəlik, 3 metrəlik olan məscidə gedib baxa bilmir. Peyğəmbər sallallahu aleyhi ve sellem dəfələrcə yaralanır, bir tərəfi əzilir, ön dişləri sınır, sifətindən yaralanır və Peyğəmbər sallallahu aleyhi ve sellem bir çox əziyyətlərə, bir çox əzablara məruz qalır. Hətta əziz qardaşlarım, dillə olunan əziyyət, əllə olunan əziyyətdən daha çoxdur. Peyğəmbər sallallahu aleyhi ve sellem Uhud döyüşündə dişini itirir, sifətindən yaralanır, bir tərəfi Peyğəmbər sallallahu aleyhi ve sellem əzilir və qaralır və 70 dənə sahabəni itirir. Ayşə radiyallahu anhə üçün bu böyük bir durum idi. Və ən böyük İslam ümməti uğramış müsibət sayırdı. Deyirdi, ya Rasulallah, bundan böyük müsibətə düşər olmuşsanmı? İstəyirdi ki, Peyğəmbər sallallahu aleyhi ve sellemə təsəlli verə. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ey Ayşə, bəli, mən bundan da daha çox müsibətə düşər olmuşam. O vaxt ki, mən gedirdim, ümməti dəvət eləyirdim. İnsanları Allaha çağırırdım. Məni ittiham eləyirlərdi ki, sən məcnunsan, sən kahinsən, sən sehirbazsan, sən eşkiyasan, sən mal istəyirsən, pul istəyirsən. Deyir, onların mənə bu sözləri ondan daha ağır idi. Daha. Ona görə, əziz qardaşlarım, nə olursa olsun, düçar olduğumuz müsibətlərin hamısına Peyğəmbər sallallahu aleyhi ve sellemlə biz təsəlli tapa bilərik. Ona görə, əziz qardaşlarım, Peyğəmbər sallallahu aleyhi ve sellem möminlər üçün elə bir örnəkdir ki, onun kimi heç bir adam ola bilməz. Bəşəriyyətdən kimsə onun kimi bizə örnək ola bilməz. Ona görə ən ağıllı insan, ən kamil insanı özünə örnək tutan insanlardır. Ona görə, əziz qardaşlarım, Sələf-ü Salih deyir ki, həmişə bir insanı özünə örnək tutmaq istədikdə o insana bax ginən. Əgər o insan öz nəfsini özünə hakim edən insan deyilsə və bildiyinə tətbiq eləməyə çalışan birisidirsə, onda o zaman sən onu özünə nümunə tuta bilərsən. Əgər bu, umumi müsəlmanlar arasında nümunəliyə layiq olan bir şəxsdirsə, gəlin baxın, ən kamil olan insanda bizim üçün nə qədər örnəklər, nə qədər bizim üçün nümunələr var. Əziz müsəlmanlar, bu axşam sizləri yorana kimi inşallah danışmayacağım. Sadəcə, dində olan ən böyük müsibətlər nələrdir deyə bir neçə misal gətirəcəm ki, hətta əziz qardaşlarım bizlər üçün xatırlatma olsun və xatırlayaq. Allah təala buyurur ki, xatırlat, müəminlərə xatırlatmaq fayda verir. Müəminlərə xatırlatmaq fayda verir. Əlhəmdülillah, Rabbil aləmin, hamımız iman gətirmişik. İnşallah güman eləyirəm ki, bu xatırlatmaq hamımız üçün faydalı olacaq. Birincisi, əziz müsəlmanlar, insanın, Adəm övladının ən böyük dində düçar olduğu müsibət şirkə düçar olmasıdır. Allaha ortaq qoşmaq, şirkə və küfrə düçar olmasıdır. Bir insan bununla ibtila olunubsa, ondan böyük müsibətə uğramış heç bir insan ola bilməz. Heç bir insan, əziz müsəlmanlar. Allah Teala buyurur ki, bundan çəkindirərək, hətta müsəlmanlar şirkdən qorxsun deyə, hətta müsəlmanlar bu şirkin nə olacağını, nə qədər Allah qatında təhlükəli olacağını öyrənsinlər deyə, bir oddan qaçan kimi, bir ilandan qaçan kimi, bir vəhşi yırtıcıdan qaçan kimi və yaxud ondan daha şiddətli şəkildə ondan qaçsınlar deyə. Allah Teala buyurur, əziz müsəlmanlar, İnnəhu mən yüşrik billahi
فَقَدْ حَرَّمَ اللّٰهُ عَلَيْهِ الْجَنَّةِ وَمَأْوَاهُ النَّارِ وَمَا لِلْظَالِم۪ينَ مِنْ اَنْصَارِ Hakikaten kim Allah'a ortak koşarsa, yani Allah'a şirk koşmak hastalığına düçar olarsa, bu musibete uğramış olarsa, Allah ona cennete girmeyi haram eyler. O insan qəti şekilde görmez. Ne onun iyini bile dadmaz. Ne de ömrü boyu aziz kardeşlerim, orada olan nimetlerin birini onun gözü görmez. Allah ona haram eyler cenneti. Ve onun yeri cehennem olar. وَمَأْوَهُ النَّارِ وَمَا لِلْظَالِم۪ينَ مِنْ اَنْصَارِ Allah zalimlere hiç vaxt yardım eylemez. Allah hiç vaxt onlara kömək olmaz. Allah hiç vaxt onların kolundan kaldırmaz. Allah eğer bir insana kömək etmezse, aziz kardeşlerim, esil uduzumuz insanlar onlar olur. Başka bir ayette, Nisa suresinde Allah Teala buyurur ki, اِنَّ اللّٰهَ لَا يَغْفِرُ اَنْ يُشْرَكَ بِهِ وَيَغْفِرُ مَا دُونَ ذَٰلِكَ لِمَنْ يَشَاءَ Hakikaten Allah ona ortak koşanları bağışlamaz. Veyahut ona ortak koşmağı bağışlamaz. Ondan aşağı seviyede olan günahları istediği kese bağışlayar. Ona göre aziz kardeşler, bu tehlikeli bir meseledir. Allah'a ortak koşmak, insan bu meselede sehlenkarlığı kabul olunmayan meselelerdendir. Ona göre peygamberlerin esas geliş məqsədi de, kitabların nazil oluş məqsədi de, yer üzünde peygamberlerin davamçıları, alimler, elmeli oluş məqsədi de, insanları bu büyük musibetten çıxartmaq. İnsanları bu büyük musibetten çıxartmaqdır ve insanlara buna düşmesinler diye yardım yolu göstermektir. Allah Teala Kur'an-ı Kerim'de buyurur: "وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ أُمَّةٍ رَسُولًا أَنِ اعْبُدُوا اللَّهَ وَاجْتَنِبُوا الطَّاغُوتَ" Her bir kavme biz peygamber gönderdik ki tek Allah'a ibadet etmeye davet etsinler. Onlara beyan etsinler ki ey insanlar, tek Allah'a ibadet edin. Hiçbir şey ona ibadetin hiçbir növünde şerik koşmayın. Ne dua etmekte, ne nezir etmekte, ne sedeqede, ne tevekkülde, ne korkuda, ne mehabbette, ne namazda, ne növ olursa olsun ibadetin hiçbir növünü Allah'tan gayrisine sərf etmeye hiçbir kesin hakkı yoktu. Ne de sərf olanların hakkı yoktu ki o ibadetler onlara aziz kardeşlerim sərf olunsun. Peygamber sallallahu aleyhi ve sellem sahih hadiste buyurur ki kim Allah'a şerik koşmadan, Allah'tan başkasına ibadet etmeden, ibadetin her hansı bir növünü Allah'tan başkasına sərf etmeden ölerse, o insan cennete girer. Aziz kardeşlerim, madem ki ibadet, şirkin, Allah'a ortak koşmağın çeşitleri ve növleri çoxdur, ona göre elə düşünmemek lazımdır ki, Allah'a ortak koşmak sadece gidip her hansı bir bütün heykelin qabağında səcdə etməkdən ibarətdir. Onun yolları çoxdur. Ona göre Müslüman ilk növbədə en tehlikeli ve en mühim şey öğrenmeye çalışmalıdır. Ve ben bu münasibetle aziz kardeşlerim özel olarak, xüsusiyyətlə her birinizə tövsiyə edirəm ki, əqidə məsələlərindən gözəl rəftar edin. Əqidə məsələlərinə gözəl şəkildə yanaşın. Əqidəni öğrenmeye həris olun və əqidəni öyrətməyə həris olun. Bunu bilmədən heç bir məsələnin mərifəti üçün, o heç bir məsələni bilmək üçün səy edib can atmayın. Çünki təməl budur. Və yaradılış qayəmiz elə buna görədir. Peyğəmbərlər də bunu başa salmaq üçün insanlara gəlib. Allah kitabları nazil edib ki, insanlar bunu başa düşsün, anlasın. Ona görə əziz qardaşlarım, əqidəni, doğru əqidəni, inancı, doğru inancı öyrənməyə çalışın. Və bunu öyrənmək üçün öz istəklərinizə uymayın. Nə vaxt vaxtım olar onda deyil. Nə vaxt fürsət taparam onda deyil. Və yaxud işimi bitirim onda deyil. Evimi tikim ondan deyil. Praznik günləri olsun onda deyil. Əgər sən əqidəni öyrənməyə, rızqını qazanmaqdan daha şiddətli şəkildə yanaşmazsansa, sən əqidə, sağlam əqidəni öyrənməkdən məhrum olarsan. Bu belə bir şeydir, möhtərəm qardaşlar. Sahabələr dünya ilə dini çox gözəl şəkildə cəm eləyə bilirlərdi. Dini din şəkildə, dünyanı dünya şəkilində. Nə dinə qapanıb dünyanı unutmazlardı, nə dünyaya qapanıb dini unutmazlardı. Onların hamısını necə lazımdır o şəkildə yerinə yetməyə həris olanlardı. Mən sizə deməkdə məqsədim budur ki, bir insan oturub bir dərsə qulaq asması, həftədə bir dərsə qulaq asması və yaxud bir kitabı səhifələməsi və yaxud bir məqalə oxuması, bu o demək deyil ki, o insan əqidəni tamamilə öyrəndi və yaxud o insan bildi şirk nədir, küfür nədir və salam. Xeyr, əziz qardaşlarım,
hətta peyğəmbərlər, ən kamil olan insanlar, Allahı ən çox tanıyan insanlar qorxardılar ki, yenə şərik Allaha şərik qoşarlar, yenə küfrə düşərlər, yenə asiliyə düşərlər. İbrahim aleyhisselam deyir ki, "Və cunubni və baniyə an na'budal asnam." Deyir ki, "Ey Rəbbim, məni və övladlarımı bütlərə ibadət etməkdən qoru ilə." Özü qorxurdu ki, yoldan çıxıb bütlərə ibadət eləyər. Özü qorxurdu ki, yoldan çıxar Allaha şərik qoşar. Ona görə əziz qardaşlarım, əgər peyğəmbərlər belə qorxardısa bu müsibətə düşər olmaqdan, onda o zaman heç vaxt sən rahat ola bilməzsən. Bu münasibətlə deyirəm ki, əziz qardaşlarım, mütləq vaxt ayırmaq lazımdır əqidəni öyrənmək üçün və ciddi şəkildə səhlənkarlıq etmək olmaz. Ona görə əziz qardaşlarım, hər şeyin təməli əqidədir. Bir insanın əqidəsi sağlam olarsa, o insanın anlayışı da doğru olar və o insan gözəl əxlaq sahibi olar. O insanın ailəsində həmişə huzur olar. Bütün işləri din üzərinə gedər. İnsanın əqidəsində nə qədər xələl olursa, o qədər o insanın davranışında, əxlaqında, tərbiyəsində, bütün nələrində elə o qədər nə olar, nöqsan olar və o qədər xələl olar. Ona görə əziz qardaşlarım, bugün ən böyük müsibətlərdən hesab eləyirəm ki, bir ailədə bir kişi ibadət əhli olsun, onun zövcəsi namaz qılmasın. Onun övladları namaz qılmasın. Burada bəzən onlar özlərinə təsəlli gətirirlər ki, bu insan sağlam əqidə sahibidir, bu insan doğru inanc sahibidir və əlindən gedən edir. Bunu unutmayın ki, əziz qardaşlarım, əgər bir ailədə, bir ailənin sahibi doğru əqidə və doğru inanc sahibi olarsa, ona təslim olan bütün insanlar onun əqidəsində olar. Bu, umumiyyətlə qayda deyil, amma əksər vaxtlarda belə olur. Ona görə, əziz qardaşlarım, başqasını ittiham etməzdən qabaq, gərək insan özünü ittiham etsin. Başqalarını eyblərini axtarmazdan qabaq, gərək insan öz eyblərini axtarsın. Başqalarını düzəltməzdən qabaq, gərək insan özünü islah etməyə çalışsın. Ona görə, əziz qardaşlarım, bu xələllərin hamısını mən əqidə məsələlərində görürəm. Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələri əqidəni öyrənmədən heç bir şeyə fikir verməzdilər. Nə də Peyğəmbər sallallahu əleyhi və səlləm onlara əqidəni öyrətmədən başqa bir şey öyrətməzdi. Bu dinin eniş səbəbi, nazil olması bizə bunu açıq-aşkar göstərir. Nədir İslamın şərti? Neçə İslamın şərti neçədir, əziz qardaşlar? Birincisi nədir? Lə iləhə illallah Muhammədə Rasulullah. Nəyə görə namaz qılmaq deyil, nəyə görə oruç tutmaq deyil, nəyə görə zəkat verib həcə getmək deyil, nəyə görə ilk növbədə Lə iləhə illallah gəlir? Çünki ona görə ki, ilk başlanğıc bunlandır. Bu möhkəm olmalıdır. Bir insanın əqidəsi sağlam deyilsə, o insan o bir şeylərə atlaması doğru deyil. Peyğəmbər sallallahu əleyhi və səlləm bunu əməli olaraq və qovli olaraq, söz olaraq, hədis olaraq da rivayət edib. Muaz ibn Cəbəl radiyallahu anhu göndərəndə Yəmənə deyir ki, "İnneke ta'ti qawman min ahli kitab. Falyakun awwalu ma tad'uuhum ilayhi shahadata an la ilaha illallah." Deyir, sən kitab əhli olan bir qavma gedirsən dəvətə. İlk onları dəvət etdiyin şey, onlara ilk öyrətdiyin şey, ilk anlattığın şey tövhid kəlməsi la ilaha illallah. Muhammedə Rasulullah kəlməsi olsun. Deyir, وَإِنْهُمْ أَطَعُوكَ لِذَٰلِكَ فَاَعْلِمْهُمْ أَنَّ اللّٰهَ افْتَرَضَ عَلَيْهِمْ فِي الْيَوْمِ وَالْلَيْلِ خَمْسَ صَلَوَاتِ Deyir, eğer sen dediğinə onlar itaat etseler, yani sen görsen ki onlar artık tövhidi necə lazımdır o şekilde kabul ediblər, tövhid ne olduğunu anlayıblar ve onun hakkını veriblər, ondan sonra deyir onları başa sal ki, Allah gece ve günüzde onlara 5 vaxt namazı əda etmək üçün etməyi vacib eləyib. Mərhələ var, əziz qardaşlar. Mərtəbə var, əziz qardaşlar. Ona görə bugün bir çox insanlar cüz'i məsələlərdə, fiqhi məsələlərdə o qədər mübahisə eləyirlər, o qədər dərinliyə gedirlər. Adicə əli harada bağlamalısan, təşəhhüddə barmağın necə olmalıdır və yaxud da nə bilim namazda təkbirlər məsələsi. O qədər dərinliyə gedirlər, o qədər ixtilaf törədirlər, o qədər bu məsələni şişirdirlər ki, amma gedib soruşsan Allahdan ad və sifətlərindən, gedib soruşsan uluhiyyət tövhidindən, gedib soruşsan rububiyyət tövhidindən, şirkin növləri, ona aparan vəsilələr, ondan necə qaçmalısan, bu şeylərin hamısından qəflətdədir. Ona görə əziz qardaşlarım, metod mühim şeydir. Müsəlman üçün metod lazımdır. İlk öncə özün çalış, əqidəni öyrən, ilk öncə işin bu olsun. Sağlam kitablardan, sağlam insanlardan doğru əqidəni öyrəndikdən sonra onu çalışqınla övladlarına və öz zövcənə, öz ailənə öyrətqınla. Bundan sonra keç qohumlarına, bundan sonra keç yaşadığın yerə ki, hətta hər yerdə sabitlik, hər yerdə bu əqidə nə olsun, bəlli olsun. Deməli, əziz müsəlmanlar, əziz qardaşlarım, bir müsəlmanın və
bundan da daha geniş şekilde bir insanın en büyük düşer olduğu musibet tevhid nimetinden mahrum olmasıdır. Şirkin içinde batıp kalmasıdır. Veya hutta tevhid nimetini bilmekten gaflette kalıp mahrum olmasıdır. İkinci aziz kardeşlerim, yani birçok deliller var bu barede. Sadece bu bir mövzu değil ki bütün delilleri açıklayayım. Ona göre bir neçe mesele getirdiğime göre çalışacağım ki her meselenin üzerinde bir iki delil diyeyim ki hatta anlaşılsın. İkinci aziz kardeşlerim, dinde insanların düçar olduğu en büyük musibet bir Müslümanın, bayağı insanların dedim, ona göre ki tövhidi kabul etmek, İslam'a girmek, tövhidi bilmek, şirkten kaçmak bütün insanlara aitti evvel olarak, başlangıç olarak. İkinci düçar olduğu musibet Müslümanın bidat musibetine düçar olmasıdır. Bidat musibetine. Biz bunu neye göre umumi insanlara demedik? Çünkü İslam'a girmeyen birisi için aslında bidatın da ehemmiyeti, önemi yoktur. Demek insan İslam'a girdikten sonra bu birinci musibeti bilip çekindikten sonra onun için en korkulu musibet bidat musibetine düçar olmasıdır. Aziz kardeşlerim, adeten insanların bidate düçar olmasının sebebi bir insan Peygamber sallallahu aleyhi ve sellem'i ona layık şekilde tanımamasından ileri gelir. Halal buradadır. Bu noktadadır halal. İbn Teymiye rahmetullah bunu kitaplarında defalarca değil ki bidat ehlinin olmasının sebebi onlar hakiki şekilde Peygamber sallallahu aleyhi ve sellem'i tanımamasından ileri gelmektedir. Neye göre aziz kardeşim, bidat nedir? Bidat dinden olmayan her hansı bir şeyi dine din adıyla getirmektir. Bu şey dinlendi demek. Demeli bir insan eğer peygamberi tanıyarsa, bilerse ki bu insan emin bir insandı ve son peygamberdi. Allah'ın en çok sevdiği peygamberdi. Ve Allah onun canını almayıp ta dinini tamamıyla, şamilliğiyle beyan etmedikçe ve Peygamber sallallahu aleyhi ve sellem ölmeyi kabul etmeyip ta Allah ondan talep ettiği şey insanlara beyan etmedikçe, Yahudilerin biri bir gün gelir sahabelerden birine istihza yoluyla der ki, yani peygamberiniz size dinde her şeyi öğretip mi ki? Der, bəli, her şeyi öğretip, hatta tuvalette nece oturmalıyım onu bile. Hatta tuvalette nece oturmalıyım ona bile. Ona göre İslam dini kitaplarına baksak, hakikaten görürük ki tuvaletin öz edepleri var. Nece girmelisin, nece çıkmalısın, hansı elinden temizlenmelisin, hansı elinden temizlenmemelisin, girende ne demelisin, çıkanda ne demelisin. Baksak görürük ki aziz kardeşlerim, hatta elementar insanların ehemmiyet vermediği meselelerde de Peygamber sallallahu aleyhi ve sellem bizim için edepler, erkanlar, şartlar, rukunlar örgütmüştür. Her şey. Demeli her şey belli olan bir dinde yeni bir şey getirmeye ihtiyacı yoktur. Kamil olan şeyin üstüne ne koyarsansa o artık sayılır ve kabul olunmaz. Allah insanın bir başlı yaranmasını isteyip, eğer iki başlı insan çıkarsa insanların nezerine göre bu halaldir. Normal şekilde insanların iki kulağı var. Dört kulaklı bir insan olanda insanlar nezerine göre bu artıktır. Yani artık olan şey gözden düşen bir şeydi. Artık olan şey halal görülen bir şeydi. Ona göre bir insan eğer Peygamber sallallahu aleyhi ve sellem tanıyarsa, onun vazifesini yerine getirdiğini bilirse, o insan qəti şekilde İslam'a yenilik getmeye cəhd göstermez. Demeli aziz Müslümanlar, biz bu bidayete düşmememiz için ilk bizden talep olunan şey alemlerin bu ümmete rahmet olarak gönderdiği Peygamber sallallahu aleyhi ve sellem'i hakiki şekilde tanımamızdır. Ve biz onu tanımış hesap olunmazıq. Ve bu bir imtihandır. Ve bu bir kaydadır. Size deyirəm, herkes bunu bir kayda kimi götürsün. Biz Peygamber sallallahu aleyhi ve sellem'i hakiki şekilde tanımış hesap olabilmezik ta onu atamızdan da, anamızdan da, övladımızdan da, malımızdan da, mülkümüzden de, hatta öz canımızdan da çok sevmedikçe. Bunu insan bu egideye, bu inanca sahip olduysa o insandı Peygamber sallallahu aleyhi ve sellem hakiki şekilde tanıyan. Ona göre aziz kardeşler, tövsiye ederim bu bakımdan da Peygamber sallallahu aleyhi ve sellem'in hayatını okuyun. Onun sahabelerinin hayatını okuyun. Bu insanları tanıyın ki hatta sizin için iman kaldırası bir vesile olsun. Hatta ilmi öğrenesiniz. Hatta Peygamber sallallahu aleyhi ve sellem'in sevgisi kalbinize dola ki onun sünnesine, şeriatına kapanmağa da heris olasınız. Peygamber sallallahu aleyhi ve sellem, aziz kardeşlerim, bizim için ne eziyetler çekip, ne eziyetler çekip ki biz yaşayak diye, biz tövhid ehlullah diye, biz cehenneme girmeyek diye,
Hətta ümmətini o qədər sevərdi ki, bir gün sahabələrinə deyir ki, mənim qardaşlarıma salam söyləyin. Sahabələr deyir ki, ya Rasulallah, biz deyilikmi sənin qardaşların? Deyir ki, siz mənim sahabələrim, dostlarımsınız. Məndən sonra məni görməyib iman gətirənlərə salam deyin. Əziz qardaşlarım, Peyğəmbər sallallahu əleyhi və səlləm bu insanlar hidayətə uğrasın deyə, zülmətdən çıxsın deyə, tövhid nemətindən barınsın deyə bütün əziyyətləri çəkibdir. Malından, atından olubdur. Ac qalıb, susuz qalıbdır. Döyülüb, söyülübdür və yollara düşübdür və bütün sevdiyi şeylər əlindən dartılıb alınıbdır. Bunu ona görə eləyib ki, əziz qardaşlarım, bir vəzifə kimi sonra da bax bizim bugünkü gündə bu İslam'a gəlməmiz üçün. Hətta hədisdə gəlmişdir ki, nəinki Peyğəmbər s.ə.v. ümməti ilə bu dünyada maraqlanır. Hətta ahirətdə belə, əziz qardaşlarım, hətta ahirətdə belə, əziz qardaşlarım, cənnətin qapısına çandan sonra Peyğəmbər s.ə.v. insanları cənnətə girməsini səbəb olandan sonra cənnətə insanlar girəcəklər. Ümmətindən bir toplum cəhənnəmdə qalacaq. Girməyəcək, əziz qardaşlarım, ümmətindən son insanı daxil edənə kimi. Deyəcək ki, ya Rabbi, ümmətimdən bir çox insanlar var ki, görürəm yanırlar. Allah Teala deyəcək, get onları çıxart ginə. Gedib çıxardacaq. Yenə deyəcək Allah Teala birinci deyəcək ki, get kimi tanıyırsan çıxart. Sonra deyəcək ki, get kimdə bu qədər savab varsa çıxart. Sonra hətta zərrə qədər kimin qəlbində iman varsa onu da çıxartdıracaq. Ümmətinin hamısı cənnətə girmədikcə Peyğəmbər s.ə.v. rahatlıq tapmayacaq. Belə bir Peyğəmbərin ümmətindən olmağı Allah bizə nəsib eləyir, əziz qardaşlarım. Belə bir Peyğəmbərin ümmətindən, belə bir öndərimiz var, belə bir nümunə, bir müəllimimiz var. Ona görə onun da bizim üzərimiz olan haqqı odur ki, onu tanıyaq, onun şəriəti ilə gedək, onun gətirmədiyi şeylərdən oddan uzaq durduğumuz kimi duraq. Deməli, bir insan Peyğəmbər s.ə.v. tanımasa, onun sünnəsinə ehtiram göstərə bilməz, sünnəsinə ittiba edə bilməz. Bir insan Peyğəmbər s.ə.v. sünnətinə hörmət etmədsə, ittiba etmədsə, o insan sünnət əhli ola bilməz. Bidətin içində boğular ta həlak olana kimi. Bir gün, əziz qardaşlarım, Ərbəd ibn-i Səriyə radiyallahu anhu, Peyğəmbər s.ə.v. sahabələrinin içində olan alimlərdən idi. Qəbul olunan, tanınan sahabələrdən idi. Deyir ki, bir gün Peyğəmbər s.ə.v. aramızda qalxaraq bizlərə xütbə verdi. Elə bir xütbə verdi ki, deyir, qəlblərimiz titrədi, gözlərimiz yaşardı və dedik ki, bu Peyğəmbərin son vəsiyyətidir, deyəsən. Artıq Peyğəmbərin son vəsiyyətidir, Peyğəmbərə vəfat yaxınlaşıb deyə belə düşündük. Dedik ki, indir, ya Rasulallah, bizim üçün bir tövsiyə etsənə, bir cəm formada ki, hətta biz onu başa düşək və onu əməl etməyə müvaffaq olaq. Peyğəmbər sallallahu əleyhi və səlləm, əziz qardaşlarım, onlara belə tövsiyə eləyir. İlk tövsiyəsini Peyğəmbər sallallahu əleyhi və səlləm belə deyir. Aleykum bi taqvallah. Deyir, sizə ilk tövsiyəm Allahdan qorxmanızdır. Allahdan, Allaha yaraşar şəkildə qorxmanızdır. Bunu əldə edin, ey müsəlmanlar. Bunun sahibi olmağa çalışın. Allah Teala Qurani Kərimdə buyurur. Ya eyyuhallazina amanu taqullaha haqqa tuqatihi və la tamutunna illa və entum muslimun. Ey iman gətirənlər, Allaha yaraşar şəkildə Ya eyyuhallazina amanu taqullu haqqa tuqati ey iman gətirənlər, Allahdan, Allaha yaraşar şəkildə qorxun. Özünüz iddianızla deyil. Sən vücudunu titrətməklə mən Allahdan qorxuram, özünü ora bura vurmaqla iddia ilə deməyin qorxuram. Allahdan, Allaha yaraşar şəkildə qorxun. Onun əmrlərini yerinə yetirərək, qadağan etdiklərindən çəkinərək Allahdan qorxun və çalışın müsəlman olaraq can verin. Əziz qardaşlarım, Peyğəmbər s.ə.v-in bu önəmli bir məqamda ilk tövsiyəsi bu olmuşdu ki, Allahdan qorxun. Bütün təqvad, əziz qardaşlarım, bütün xeyrin başı. Bütün xeyrin başı təqvadır. İnsanın imanının, elminin, təqvasının, hamısının elminin, imanının və bütün ibadətlərinin səmərəsi təqvadır, əziz qardaşlarım. Onu toplayın, deyir Peyğəmbər s.ə.v. Və aleykum bissəmi və ta'a. Və in abdan habəşiyyən. Başqa bir rivayətdə və in kana abdan habəşiyyən. Deyir ki, üzərinizdə olan rəhbərlərə. Hətta Həbəşi qulu olsa belə qulaq asın və itaət edin. Qulaq asın
və itaat edin. Təbii ki, möhtərizə arasında müsəlman olan rəhbərlərə. Peyğəmbər s.ə.v həmçinin buyurur ki, əziz qardaşlarım, çünki burada bir fayda var. Əgər müsəlmanların aralarında təqva zəif olarsa, müsəlmanlar bu neymətdən məhrum olarsa, ümumiyyətlə, müsəlmanların arasında fisq başlayarsa, təqva az olarsa və müsəlmanlar ümumiyyətlə elə bir ölkələrdə yaşayarlarsa ki, onlarda İslam dini tətbiq olunmasın və yaxud da insanlar İslamı öyrənməsin, insanlar cahil şəkildə yaşansın, o insanların arasında ixtilaf çoxalar, anlaşmamazlıq çoxalar, dedi və deyildi sözü çoxalar və onun ucbatında fitnə yaylar. Ona görə Peyğəmbər s.ə.v deyir ki, təqvanı yığın, bir də rəhbərə itaət edin. Hətta o rəhbər qara bir qul olsa belə, Həbəşistanlı bir qul olsa belə. Ona görə, əziz qardaşlarım, rəhbər təyin olunarsa, onun rənginə və onun nəyinə kimliyinə baxılmır. Önəmli olan nədir? Onun qəbul olunmasıdır. Seçilərsə insanlar tərəfdən, bir rəhbər təyin olunarsa, vəssalam, ona itaət etmək lazımdır. Və onun qeybətini etmək, onun arxasına düşmək və yaxud da əmin amanlığı pozulu şeylər danışmağı tərk eləmək lazımdır. Çünki əgər tərk olunmasa, rəhbərin arxasına düşmək, rəhbərin əleyhinə danışmaq, ona xələl gətirən, insanların arasını qarışdıran şeylər danışmaq bir çox şeylərə səbəb olur. O şeyi də Peyğəmbər s.ə.v gətirir və deyir ki, وَسَتَرَوْنَ بَعْدِ اِخْتِلَافًا شَدِيدًا Başqa bir rivayətdə, اِخْتِلَافًا كَثِيرًا Və deyir ki, məndən sonra siz şiddətli və başqa rivayətdə daha çox ixtilafa uğrayacaqsınız. Yəni, aranızda parçalanma əmələ gələcək. İxtilaf eləyəcəksiniz. Sözünüz bir araya gəlməyəcək. İnsanlar müxtəlif-müxtəlif ehtiqat sahibləri olacaq. Bu qorxulu şeydir, əziz qardaşlarım. Və Peyğəmbər s.ə.v insanların bu bələyə düçar olduğunu zaman hansı vəsilə ilə çıxa bilərlər deyə onu da göstərir. Və deyir, belə olduqda neyniyin? Fəaleykum bi sünnəti. Mənim sünnəmdən möhkəm yapışın. Gördünüz ki, bir yerdə ixtilaf çoxaldı, bir yerdə fitnə çoxaldı, bir yerdə bəla çoxaldı, onda deyir ki, mənim sünnəmlə möhkəm yapışın. Yəni, o deməkdir ki, əziz qardaşlarım, hər dediyin və etdiyin əməli sünnə ilə ölçüb biçkinə. Əgər etdiyin əməli, dediyin sözü sünnə ilə, yəni vəhi ilə, dəlillə ölçüb biçməsən, onda o zaman o fitnənin içində olanlara şərik olacaqsan. Yeganə çıxış yolu budur. Və sünnətil xuləfə ər-raşidin. Və mənim xəlifələrim sünnəsi ilə gedin. Və addu aleyhə bin nəvaciz. Və ondan möhkəm yapışın. Ort dişlərinizlə yapışın. Sadəcə gedirəm deyib iddia eləməyin. Axtarın. Və iyyəkum və muhtəsətil umur. Və dərsimizə aid olan hissəsi buradır. Və çəkinin bidət etməkdən. Dinə yenilik gətirməkdən çəkinin. Çünki aqibəti şiddətlidir, möhtərəm qardaşlar. Peyğəmbər s.ə.v. şəhədisdə buyurur ki, Mən kəzəbə aleyyə mütəəmmidən fəliyətəbəvvə məqədəhu minənnər. Kim mənim adımla bilərəkdən yalan danışarsa, cəhənnəmin iki gözü arasında oturacaq yerini hazırlasın. Sən deməklə ki, bu dinləndir, bu halaldır, bu haramdır, bu belə olmalıdır, bu Allahın endirdiyidir, şəriətlə budur. Əgər o deyilsə həqiqətən, sən Peyğəmbərə iftira atmış olursan, sən şəriətə iftira atmış olursan, Ona görə bir insan Peyğəmbərin sünnəsinə sarınarsa, sonra Raşidi xəlifələrin sünnəsinə sarınarsa və bunu nəinki sarınmaq ort dişlərinə möhkəm tutarsa, onda o zaman o insan bidət təhlükəsindən canını qurtarmış olar. Və Peyğəmbər s.ə.v bunun daha çirkin olacağını bizlərə başa salaraq buyurur ki, o hər bir yenilik, dinə gətirilən yenilik zəlalətdir. Zəlalətdir və hər zəlalət də Cəhənnəm odudur. Bu hədisi, əziz qardaşlarım, İmam İbn-i Məcə və həmçinin İmam-ı Tirmizi və hədisin son hissəsini müxtəlif olaraq həmçinin İmam Müslim kitablarında rivayət etmişdir. Əziz qardaşlarım, həmçinin dində düçar olunan müsibətlərdən biri də bir insan vacib olan ibadətləri tərk etməyə düçar olmasıdır. Yəni, vacib olan ibadətlərin tərki dində düçar olunan ən böyük müsibətlərdən hesab olunur. Bu çox təhlükəlidir, əziz qardaşlar.
Bəzən insan, bəzən şeytan insanı buraxır ki, addımlasın, ilərləsin, İslama girsin. Görürsən ki, bir insan İslama girir, namaz öyrənir, dəstəmaz öyrənir və gedir yavaş-yavaş. Və elə ki, namazın hökümünü bilir, onu tərk eləməyin aqibətini bilir, namaz haqqında məlumat toplayır, sonra başlayır şeytan insana hücum eləməyə, onu vəsvəsələndirməyə, onu hürüktürməyə, hətta bu insanı vadar etsin ki, bu ibadəti tərk eləsin. Deməli, əziz qardaşlarım, vacib olan ibadətlərdə müsibətə düçar olmaq bir neçə mərtəbəyə bölünür. Birincisi, namaz məsələsində məsələ, ola bilər insan ibtila olunur, düçar olar namazı tamamilə tərk eləməyə. Bu da müsibətdən sayılır. Və yaxud da bir yerdə cəmaat namazı qılmaq fürsəti var, bir insan müsibətə düçar olub, orada cəmaat namazı qılmaqdan məhrum olunur. Cəmaat namazı qılınmaq fürsəti olan yerdə, cəmaat namazı qılmamaq, həmçinin əziz qardaşlarım, dində müsibət hesab olunur. Və yaxud da, eləcə də, əziz qardaşlarım, cümə. Əgər bir yerdə cümə qılınırsa, tutaq, cəmaat namazı yoxdur, cümə qılınır amma. Və sənin də orada qılma imkanın var. Əgər sən onu qılmırsansa, onda o zaman sən dinində müsibətə düçar olmuş hesab olunursan. Çünki, əziz qardaşlarım, namazın əzəməti, namazın fəziləti Allah qatında böyükdür. Peyğəmbər s.ə.v. kör kişi deyir ki, ya Rasulallah, kör. Deyir ki, mən əzəni eşidirəm, amma mən köram. Nə də qolumdan tutub məni məscidə gətirən yoxdur. Mənə vacibdirmi eşitdiyim əzənə görə gələn məscidə namaz qılam? Peyğəmbər s.ə.v. deyir ki, xeyr, sən üzürlü deyilsən, gəl namazını qıl qinən. Sənin üçün ruxsət yoxdur. Bu nəyi göstərir, əziz qardaşlarım? Bu onu göstərir ki, bu əgər bir yerdə cəmaat namazı qılınırsa, bir yerdə əzan olunursa və bir yerdə ən azından cəmaat namazı yoxdur, cümələrə toplanılırsa və bir müsəlmanın onu əda etməyə həvəsli olması, olmaması, həris olmaması və yaxud bu ibadətdən yayınması onun dinində, əziz qardaşlarım, müsibətə düçar olmasının əlamətlərindəndir. Namaz o qədər əziz idi ki, sahabələrə. Həqiqətən onların namaza olan ehtimamına baxsaq, bugün özümüzü çox qınayarıq. Peyğəmbər s.ə.v. bir gün ordu ilə gedir və düşmənlə qarşı-qarşı olurlar. Ammar ibn Yəsir ilə Abbad ibn Bişir radiyallahu anhümə onlara deyir ki, siz sərhəddə durun və elə yerdə durun ki, əgər düşmən qalıqsa bizə qarşı xəbər verin ki, biz də hazırlaşaq. Sərhəddə dururlar. Və gecə olur, axşam olur. Əmər ibn Yəsir deyir ki, ya sən yat, ya da mən yatım. İkimiz də durmayaq. Birimiz kifayətdir. Gecənin yarısı mən yatım, sonra mən durum, sonra sən yat. Əziz qardaşlar, Əmər ibn Yəsir yatır. Abbad ibn Bişir gözləyir, gözləyir, yorulur. Deyir ki, sən ayaq üstə dururam. Namaz qılım. Fürsətdən istifadə eləyim. Və onlar bilirlərdi ki, qulun Allaha ən yaxın olacağı vaxt, ona səcdədə olacağı vaxtdır. Və qalxır, səcdə eləyir. Qalxır, namaz qılır. Və namaz əsnasında müşriklərin bir ayağı qalxır və tərpənir. İstəyir ki, gələ, müsəlmanların yerini öyrənə və zəif nöqtələrini bilə. Bu arada görür ki, biri, bir müsəlman durur orada və buna yaxınlaşır, ox atır. Ox gəlir, qoluna sancılır. Və elə bilir ki, dəymədi. Və bir də ox atır, gəlir o birisi qoluna dəyir. Və müsəlman namazı tərk eləmir. Bugün nəinki müsəlmanlar? Nünü yoxdur, nünü. Kim yerdə ona ağca qanad deyirlər? Onun müxtəlif adları var. Adicə gözə namazda belə gələndə onu fırlayır ki, harada öldürək onu. Namazda onun arxası ilə qaçırır. Nizə iki qoluna da batıb. Və namazı qılır. Bu elə bilir ki, dəymədi. Atır üçünü, dördünü, beşini, altısını, bütün kürəyini nizə ilə doldurur. Abbad ibn Bişir namazı pozmur. Və axırda öləcəyini hiss elədiyi zaman Peyğəmbər s.ə.və verdiyi sözü yerinə yetirsin deyə, birdən bunlara verilən əmanəti zay etməsin deyə son anlarında Ammar ibn Yəsiri durğuzur. Deyir ki, əgər öləcəyimdən qorxmasaydım, namazımı kəsib səni durğuzmazdım. Bizim namazlarımıza baxın, möhtərəm qardaşlar.
Bizim namazlarımıza baxın. Peyğəmbər sallallahu aleyhi ve sellem ölüm anında Əliyə deyir ki, gəl məni məscidə apar. Sabah namazı olur. Ayşə radiyallahu anh deyir ki, ya Resulallah, sən gözdür millət. Deyir, get atava deyir, Abu Bakr'a deyir, getsin namaz qılırsın. Deyir, bacarmır ya Resulallah. Bacarmır. Sən ola ola o insan onu bacarmaz. Taqəti yoxdur. Abu Bakr çox ağlayardı. Bir Fatihəni qıldırmaq, oxumaq üçün, əziz qardaşlarım, saatlar ağlayardı. Deyə bilməz ayətləri. Peyğəmbər sallallahu aleyhi ve sellem 3 dəfə təkir olduqdan sonra, biraz özünə gəldikdən sonra, əziz qardaşlarım, Peyğəmbər sallallahu aleyhi ve sellem bir tərəfində Əli radiyallahu anhu, bir tərəfində başqa sahabə məscidə aparırlar. Pərdə çəkilir. Peyğəmbər sallallahu aleyhi ve sellem müsəlmanların səhvlərini gördükdə, səbah namazında, çiyin-çiyinə, topuq-topuqda müsəlmanları gördükdə təbəssüm eləyir. Bugün müsəlman, Peyğəmbər sallallahu aleyhi ve sellem gəlib bizim namazlarımıza baxsa nə deyər? Təbəssüm eləyər. Peyğəmbər sallallahu aleyhi ve sellem bizim əda etdiyi, namaza verdiyimiz əhəmiyyəti önəmə görə bizə gəlib təşəkkür eləyər. Əziz qardaşlarım, sahabələr ibadəti belə edərlərdi. İbadət olduğu zaman namazın vaxtı girdikdə gözlərinə başqa şey girməzdi. Bunu ona görə deyirəm ki, əziz qardaşlarım, tərk ibadət məsələsi müsibətdir. Müsibət, yəni dində hesab olunan müsibətlərdəndir. Və onu da izah elədik ki, bu bütövlüklə tərk var və cüz'i tərk var. Cüz'i tərk də odur ki, insan qadir olduğu halda cəmaat namazını tərk eləsin və yaxud da məsciddə qılmağı tərk eləsin və yaxud cüməni tərk eləsin və s. və yaxud da vaxtında qılmağı tərk eləsin. Vaxtında qılmağı tərk eləsin. Baxırsan ki, səhər namazını gün çıxandan sonra qılır. Zöhrü əsrdən sonra qılır. Əsri məğribə yaxın qılır. Məğribi işaya çəkir qılır. İşan səhər namazına yaxın qılır. Bunlar Allah belə vacib eləmiyib, əziz qardaşlar. İnne salate kanet alel mu'minine kitaben mevquta. Həqiqətən namaz müminlərə müəyyən vaxtlarda vacib olunmuşdur. Ona görə əziz qardaşlarım, bir insan tərki ibadətə, tərki ibadət əhli olarsa, istərsən küllü şəkildə, kütləvi şəkildə, istərsən cüz'i şəkildə özünün dində müsibətə düşər olduğunu hiss etməlidir. Həmçinin əziz qardaşlar, burada zəkat da aiddir, oruc da aiddir, həmçinin Quran oxumaq da aiddir. Çünki bunların hamısı böyük ibadətlərdəndir. Quran oxumaq da, oruç tutmaq da, zəkat vermək də. Bunların hamısında olan tərki, səhlənkarlıq, dində müsibətə düşər olmağın əlamətlərindəndir. Dördüncüsü, əziz qardaşlarım, dində müsibətə düşər olmağın əlamətlərindən bir müsəlmanın günahları küçümsəməsi. Əgər bir müsəlman günahı küçümsəyərsə, bu xəstəliyə düşər olarsa, o insan şək gələməsin ki, müsibətə düşər olub artıq. Çünki mümin insan sahabələrin yolu ilə gedir. Sahabələrdə də metod necə idi, əziz qardaşlarım? Həris idilər ki, günah etməsinlər. Günah etdikləri zaman da tövbəni gecikdirməsinlər. Deməli, ilk növbədə lazım olan nədir bizdən? Günah etməyək. Günahlardan qaçaq. Günahları ən şərli bir səbəb və vəsilə kimi tutaq. Və İnsan olduğumuza görə, bilərəkdən, bilməyərəkdən, günaha düşdüyümüz zamanda onun tövbəsini gecikdirməmək, tövbə etməyə həris olmaqdır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, əziz qardaşlarım, səhih hədisdə, deyir ki, insan günah elədikdə onun qəlbinə qara nöqtə düşür, qara nöqtə vurulur və o qara nöqtəni ancaq onun tövbəsi və yaxud Allahdan bağışlanmaq istəməsi silir. Ona görə, əziz qardaşlarım, bu da təhlükəli məsələdəndir. Dinə müsibətə düşər olmağın səbəblərindən ki, insanın qəlbi qaralsın. Və insanın qəlbi qaraldısa, yəni günah-günah etdisə, yəni nəyə görə günah-günah deyirəm? Çünki biraz sonra sizə ayət oxuyacağım. Orada o ayətdə olan kəlmənin mənası günahdan sonra günah deyilir. Əgər insan günahdan sonra günah-günahdan sonra günah eləyərsə, insanın qəlbi qaralar. Və qəlbən qaralan qəlbi də Allah möhürləyər. Allah təala buyurur: "Kəllə bəl rənə alə qulubihim" Mə kənu yəksibun. Kəllə bəl rənə. Rənə kəlməsi nədir, əziz qardaşlarım? Günahdan sonra günah etmək. Kəllə bəl rənə alə qulubim mə kənu yəksibun. Onlar etdikləri günahlara görə Allah onların qəlblərini möhürlədi. Deməli, günaha düşər olmaq, günahları küçümsəmək və günah etdikdə tövbəni gecikdirmək, bu cür şeylərə düşər olmaq dində müsibətə düşər olmağın əlamətlərindəndir. Ümumən, bir insan günaha düşər oldusa, günahı küçümsədirsə, o insan ahirətdən qabaq bu dünyada bir çox bəlalara düşər olur. Birincisi,
En büyük Müslümanın adı, yani ki Müslümana acı veren şey ilimden mahrum olmasıdır. İmam Şafii rahmetullah bir kişini görür der ki senin kalbinde Allah'ın nurunu görürüm. Kalbinde Allah'ın nurunu görürüm. Yani ilim Allah'ın nurudur. Der senin kalbinde Allah'ın nurunu görürüm. Onu günahlarla söndürmeyle. Bu onu gösterir ki insan günah elediği zaman ilimden mahrum olur. Ya öğrenebilmir, ya öğrenmeye hevesi olmur veya öğrendikten sonra onu amel etmeye muvaffak olmur. Aziz kardeşlerim. Ya da öğrenir, amel etmeye de muvaffak olur ama ihlas nimetinden mahrum olur. Bunların hamısı ilimsizliğin akıbetindendir. Ve insan hemçinin insanın rızkısında bereket az olur aziz kardeşlerim. Ve günahkar insanların işleri çetinleşir. Her hansı bir iş görmek istedik de direnir. İşleri istediği kim getmir? Bunları da ilim ehli aynı zamanda aziz kardeşlerim günahın tesirine hesap etmiştir. Ve aziz Müslümanlar hemçinin dinde musibetin sebeplerinden bir insan mevsumda zamana ve mekana ait olan ibadetlerden mahrum olması. Bu ne demekti? Bu demekti ki Allah bazen insana hayır kazanmak için kapılar açır. Ve hemen şeyi kazanmak ancak ona bağlıdır. Başka yerden onu tapa bilmezsen. Ve sen de onun oluşundan yeteri şekilde istifade edebilmirsen. Edebilmemeyin dinde musibete düşer olmağından iler gelir. Birincisi bir kişi öz valideyninin yanında yaşaması. İbadettir. Valideyine hürmet elmek, valideyinin hizmetinde durmak, onların qədrini bilmek, kıymetini bilmek, üzerinde olan hakkı Allah ve Resulü beyan eden kimi əda etmek bir insanın xeyre muvaffaq olmasıdır. Bundan məhrum olmak bir insan dində müsibətə düşer olmasıdır. İkincisi, Peygamber sallallahu aleyhi ve sellem'i salavat getirməklə bir insan cenneti kazana bilər. Peygamber sallallahu aleyhi ve sellem diyor ki, sizin ən əfzəliniz mənə ən çox salavat getirəninizdir. Və həmçinin, əziz qardaşlarım, zamanla ilgili Ramazan ayı. Ramazan ayı gəldikdə, əgər müsəlman o Ramazan ayını bir nəfs tərbiyəsi üçün, bir ibadət üçün bundan istifadə etməzsə, o insan başqa vaxtalar ondan istifadə edə bilməz. İnsan əgər qeybət edən insandırsa, fürsət var tərk eləsin. Haram yiyən insandırsa, fürsət var tərk eləsin. Şübhə və şəhvət içində boğulan insanlar varsa, fürsət var tərk eləsin. İbadətdə səhlənkar olan varsa, yəni fürsət var ki, həmin ibadətə həris olsun. Quran oxumağa zəifdirsə, fürsət var ki, Quran oxumağı öyrənsin. Çünki bir tərəfdən də şeytanlar bağlı olur. Bir tərəfdən də şeytanlar bağlı olur və bu fürsət səndə daha çox olur. Peyğəmbər sallallahu əleyhi və səlləm, əziz qardaşlar, Əbu Hüreyranın rivayet etdiyi hədisdə buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, vay olsun, vay olsun və yaxud pis onun halına və yaxud onun burnu yerə girsin. Belə bir qarğış, pisləmək kəlməsi var ərəb dilində. Deyir, o kəsə ki, mən onun yanında xatırlanıram, mənə salavat gətirmir. Və o adam Ramazan ayına gəlib çatır və o adam onunla Ramazan ayından bağışlanması üçün istifadə etmir. Yəni Ramazan ayı girir, sən hələ də günahlarınla boğulub ölürsən. Günahların bağışlanması üçün istifadə etmirsən. Və vay adam o adamın halına ki, o adamın burnu yerə girsin, valideynləri onun yanında olur və onlara xidmətlə cənnəti qazana bilmir. Bu hadisi İmam Tirmizi rivayet edib. Hadis səhih hadisdir, əziz qardaşlar. Deməli, burada nə başa düşülür? Bəzən zamanda və məkanda olunan ibadətləri insan tərk eləməsi və yaxud onu etməyə muvaffaq olmaması dində müsibətə düçar olmağının əlamətlərindəndir. Və eyni zamanda həc, əziz qardaşlarım, bir insan vaxtı varsa, yəni vaxt önəmli deyil, ha? Yəni bu məsləhət baxımından deyiləm, hökum baxımından deyil. Bir insanın imkanı varsa, malı varsa, mülkü varsa, bədənində həcc etmək qabiliyyəti varsa, o insan tələsməlidir bu ibadəti əda etmək üçün. Və qadir olduğu halda həcc etməməsi, o müsəlmanın dincə müsibətə düçar olması deməkdir. Və yaxud düçar olmasının səbəblərindəndir. Ona görə Peyğəmbər s.ə.v. buyurur, Ey yuhannəs, hüccu, ey insanlar, həcc eləyin.
Ey insanlar, həcc eləyin. Siz nə bilirsiniz ki, gələn il başınıza nələr gələcək? Peyğəmbər nə bilir başına nələr gələcək? Ona görə bu bir fürsətdir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, kim qəbul olunan həcc eləyərsə, qəbul olunan həcc eləyərsə, məqbul olunan həcc eləyərsə, anadan doğulmuş günahsız uşaq kimi qayıdar. Bu fürsətdir, əziz qardaşlarım. Deməli, imkan olduğu halda, bacardığın halda, sən bu neyməti, bu ibadəti əda etməkdən imtina edirsənsə, bu açıq-aşkar dəlillərdəndir ki, sən dinində müsibətə uğramışsan. Sonuncu, əziz qardaşlarım, dərs artıq uzandı. Həmçinin dində elm əhli hesab edir müsibətə düçar olmağı səbirsizliyi. Səbirsizliyi elm əhli dində müsibətə düçar olmağın əlamətlərindən hesab eləyir. Səbir üç qismə bölünür. İbadətdə səbir, yəni Allahın əmr etdiklərində səbir, Allahın qadağan etdiklərində səbir, bir də gələn başqa müsibətlərdə, qəza və qədərdə olan xoşa gəlməz şeylərdə səbir. Deməli, əgər səbir olmasa, diqqətlə yetirin, əgər bir insanda səbir olmasa, nə o insan Allahın əmrlərini yerinə yetirə bilməz, nə də Allahın qadağanlarından çəkinə bilməz. Və üstəlik də başına gələn bütün müsibətlərdə özünün naşükürlüyünü və özünün narazılığını ortaya qoyar. Və beləliklə bu insan bütün xeyirləri və yaxud xeyirlərin çoxunu əldən gedirmiş olar. Əziz qardaşlarım, İmam İbn-i Məcənin və Tirmizinin rivayət etdiyi hədisdə Peyğəmbər s.ə.v. buyurur ki, İzamul cəzə ma'a izamul bələ. Deyir ki, mükafatın miqdarı düçar olunan bəlanın miqdarı qədərdir. Yəni, nə qədər əzab əziyyət çəkirsənsə, nə qədər müsibətə uğrayırsansa, sənin Allah qatında mükafatın da o qədər olur. وَإِنَّ اللَّهَ اِذَا أَحَبَّ قَوْمًا اِبْتَلَاهُمْ Allah Teala bir qovumu sevərsə, onları imtihana çəkər. Yəni, əmirlərində imtihana çəkər. Allah Teala yoxlayar ki, imtihana çəkər ki, görəsən bu insan Allahın əmirlərini yerinə yetirirmi? Allahın əmirlərini yerinə yetirirsənmi? Və yaxud da Allahın qadağanlarını edirsənmi? Və yaxud da başqa müsibət gələr, görəsən səbr edirsənmi? Deyir, Allah bir qovumu sevəndə o qovumu imtihan edər. Ona görə, əziz qardaşlar, burada bir fayda var. Bəzi insanlar elə bilir ki, imtihan bir yolla olur, müəyyən bir şeylə olur. Və müsəlman umumən qarşılaşdığı hər şeyi imtihan kim qəbul edə bilər. Və müsəlmanlar imtihandan keçməkdə və kəsilməkdə müxtəlif-müxtəlifdirlər. Bəzən görürsən ki, bir insan əmanət məsələsində çox adildir. Əmanətə xəyanət etməz. Allah onu imtihana çəkir bununla. Bir əmanət verdirir, bir adama deyir ki, mənim əmanətimi saxla, sən də götürürsən, əmanəti saxlayırsan. Və əmanət əlinə gəldiyi zaman nəfs vəsvəsə verir ki, bunu haram olan bir şeydə işlədəsən. Amma sən bunu imtihan kim qəbul eləsən ki, bu mənə imtihan olar, bəlkə də Allah məni sınayır. Onda o zaman həmin şeyi daha da qorumağa həvəsli olursan. Deməli, ola bilər ki, bir insan əmanət baxımının imtihandan keçsin, amma ola bilsin şəhvət baxımının imtihandan keçə bilməsin. Yollan getdiyi zaman bir yarı paltarda olanın biri qabağından keçsin, imtihandır. Gəncsən və özünü saxlaya bilməyəsən, ona baxasan. Bu da sənin üçün imtihan ola bilər. Ola bilər bundan keçəsən, o birisində kəsiləsən. Ola birisində ondan keçəsən, o birisində kəsiləsən. Önəmli olan odur ki, hər hansı bir əmirlərlə qarşılaşdınsa, yəni Allahın əmirləri ilə qarşılaşdınsa və yaxud Allahın qadağanları ilə qarşılaşdınsa və yaxud hər hansı bir bəla gəldisə, o zaman imtihandayam deyib ondan keçməyə çalışqinən. Allahdan istəyirəm ki, bizi eşti faydalardan etsin. Amin. Allah Taala'dan diləyirəm ki, bilmədiklərimizi öyrətsin. Amin. Və bildiklərimizə əməl etməyi nəsib eləsin. Amin. Sözümüzdə və əməlimizdə ixlas nəsib eləsin. Amin. Bizləri buda bir haqq üzrə cəm etdiyi kimi, axirətdə də Peyğəmbər sallallahu əleyhi və səlləmin bayrağı altında cəm etsin. Amin. Allah Taala'dan diləyirəm ki, əziz müsəlmanlar bütün xəstə müsəlmanlara şəfa versin. Amin. Haqq görmək istəyən müsəlmanlara yol göstərsin. Amin. Və müsəlmanları bir araya gətsin və onların sözlərini toplasın və onları fitnədən və fitnə əhlinin şərindən qorusun. Amin. Və sallallahu səlləmə və bərik alə nəbinə Muhammed və alə alihi və ashabihi əcməin.